Əziz mühərəm müsəlman qardaşlarım, ilk əvvəl hamın üçün dua edib Allahdan əmnimallıq, bərəkət, rəhmət istəyirəm. Ən gözəl duanı Peyğəmbər s.ə.v. bizə öyrədib. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Və həmçəki kimi sizə Allahdan qorxmağı, təqvalı olmağı nəsiyyət edirəm. Uca Allah Quran-ı Kerimdə buyurur ki, "Və əhsənu və Allah yuhibbul mühsinin." Müminləri bəs edir. Deyir, onlar yaxşı işlər görürlər. Onlar yaxşı işlər gördülər. O müminlər. Allah onlarladır. O mühsinlərlə. Mühsin müsəlmandan, mümindən də yuxarı mərtəbədə olan bir şəxsdir. Yəni, müsəlman o kəsə deyilir ki, o zahirən İslamın qaydaqanunlarını yerinə yetirir. Qəlbinə iman daxil olduqda isə artıq olur mümin. Və bütün bunları o həm təklifdə olanda, həm cəmaat arasında olanda yerinə yetirirsə olur mühsin. Yəni, bəzi qardaşlar görürsən ki, cəmaat arasında namazı çox yaxşı qılır. Təkliyə təkiləndə isə yalnız fərzlə onu da tez-tez qılmaq və kifayətlənir. Onu göstərir ki, o müsəlmandır, mümindir. Lakin o dərəcəyə, o səviyyəyə gəlib çatmıyor ki, təkliyədə olan ibadət ona daha çox sevimli olsun, daha çox ləzzət etsin ona. Ki, təkliyədə mən bunu ancaq Allah üçün edirəm. Çünki Peyğəmbər s.ə.v-dən hədis var. Rasulullah s.ə.v deyir ki, kişinin tək nafilə namazı qılması cəmaat ilə nafilə namazı qılmasından 25 dəfə çox savabdır. 25 dəfə artıq savab gətirir. Ancaq cəmaat namazını cəmaatla birgə qılmaq tək qıldığından 27 dəfə, bir rəvayətdə də 25 dəfə artıqdır. Burada olan hikmətə baxın. Cəmaatla birgə qıldığı 25 və ya 27 dəfə çox olması onu göstərir ki, cəmaat olmaq lazımdır. Peyğəmbər s.ə.v-in yolu ilə gedən cəmaat, əhl-i sünnə və cəmaat. Nafilə namazını isə, baxın, Peyğəmbər s.ə.v çox vaxt, demək olar ki, əksər vaxt məğrib və işə namazlarının sünnəsini evdə qılardı. Sübh namazının sünnəsini evdə qılıb, sonra fərzə gələrdi. Nə üçün? Ona görə ki, sən nafiləni qıldıqda bəziləri qılmır və o an qəlbinə riyakarlıq gələ bilər. Ki, qıraqdan mənə baxırlar. Buna görə özünü bir az da gözəlləşdirin. Bir az da gözəl fərzə namaz qılın. Deməli, təklikdə Allahı yad etmək bu xüsusda daha yaxşıdır. Lakin bu günkü mövzu nə riyakarlıq barədə deyil, nə namaz barəsində deyil. Bu günkü mövzu yaxşılıq etmək barəsindədir. Yaxşılıq edənləri Allah sevir. Allah daim onlarladır. Və indidən, söhbətin əvvəlindən bu yaxşılığı edənə Allahdan istəyirəm, Allah ona malına bərəkət versin, bacardığı qədər Allah yolunda yaxşılıqları öz istəyi ilə etsin. Və görün, onların var dövləti xərcləndikcə də azalmır. Bu fakıllarındır, var dövləti evdə də qalsa belə Allah günlərin birində onu elə azaldır ki, bir daha onu heç vaxt tapa bilmir. Lakin onların var dövləti azalan deyil. Bir verir, on Allah subhanətə alə onun əvəzini qaytarır. Allah təala onların əməlini görün, nəyə bənzədir. Deyir ki, مَثَلُ الَّذِينَ يُنْفِقُونَ أَمْوَالَهُمْ فِي سَب۪يلِ اللّٰهِ كَمَثَلِ جَنَّةٍ كَمَثَلِ حَبَّةٍ أَنْبَتَتْ سَبْعَ سَنَابِلَ فِي كُلِّ سُنْبُلَةٍ مِئَةُ حَبَّةٍ. Yaxşılıq edənlərin misalı sümbül dəninə bənziyir ki, bir dəndən 7 sümbül bitir və hər birinin üzərində də 100 dən olur. 100 dən, görürsünüz. Vallahi yudayifu limen yaşa.
və Allah da istədiyinə bundan da artıq artıqlaması ilə verir. Bunu hədisə bənzətmək olar. Peyğəmbər s.ə.v-in o hədisinə ki, insan hər hansı bir yaxşı iş görmək istədikdə, onu niyyət etdikdə ona 10 savab yazılır. Və 700-ə qədər ondan da artıq Allah artırır. Əmələ baxır. Nə əməl edir? Ondan ta sonsuz savaba qədər Allah Taala özü artırır. Kimlər də onlar? Bu yaxşılıq edənlər. Hər kəs var dövlətindən xərcləyə bilər. Hər kəs var dövlətindən xərcləyə bilər. Lakin həqiqi o yaxşılıq edənlər kimlərdir? Əlləzine yutikun əmvalən fi səbilillahi thümmə lə yutbiun mə əntəku mənlən və lə əzə. O kəslər ki, etdiyi yaxşılıqlardan sonra yaxşılıq etdiyi kimsələrə nə bir minnət edər, başına qaxar, nə də bir əziyyət verər. Ki, mənim hesabıma sən kişi olmuşsan. Belə şey eləməz. Tutaq ki, Allah sənin hesabına kişi olur. Tutaq ki, hələ bu da yəqin deyil. Hər kəs Allahın hesabına kişi olur. Lakin, o demək deyil ki, ona əziyyət verəsən. Mən öyrətmişəm, mən olmasaydım sən bu elm səviyyəsinə gəlib çatmazdın. Bu cür əziyyət, minnət etmək olmaz. Və bu cür əziyyət, minnət etməyənlərin aqibəti nədir? Allah Taala ayənin ardında deyir: "Ləhum əcruhum ində rabbihim. Və lə xofun əleyhim və ləhum yəhzənun." Allah yanında onları böyük mükafatlar gözləyir. Onlar nə bir qəm qüssə, nə də bir qorxu görərlər. Cənnət. Lakin əks halda, yəni yaxşılıqları minnət və əziyyət verməklə bu sədənlərin görün aqibəti nə olur? Allah Taala buyurur ki, ya yəhlədinə əmən. Onları iman gətirən adlandırdı. İman gətirənlər. Ya yəhlədinə əmən. Lə tubtilu sadakatikum bilmənni və lə əzə. Ey iman gətirənlər, etdiyiniz yaxşılıqları minnət etməklə, əziyyət verməklə puç etməyin. Onların misalı kimə bənzəyir? Görün, kimə Allah Taala onları bənzədir? Deyir, kəlləzi yunfiqu mələhu riəən nəsi. O kəs ki, malı yaxşılıq etdikdə, neysə bir Allah yolunda yaxşılıq etdikdə, onu riyakarlıqla edər. Özünü insanlara göstərmək, neysə eşitdirmək xatırını. Və həmsinin, vələ yu'minu billəhi vəl yevmil əxir. Allaha qiyamət gününə də inanmaz. Onların misalı Allah Taala deyir: "Fəməsəlu kəməsəli safranin əleyhi turab. Fəsabəhu vədidun fətərəkəhu salda." Onların misalı görün Allah Taala nəyə bənzədir? Şumal daşa bənzədir ki, üzərində torpaq olur. Dağış yağanda o torpağı yuyub aparır və daş yenidən elə şumal qalır. Bu əməllər sanki onlara elə gəlirdi ki, savabdır. Lakin o yağış yağdıqda həmən torpağı yuyub aparır. Və bu əziyyət və minnəti etmişdə həmən o savablar sanki yuyulub getdi. Heç bir savabı qalmadı. İndi baxın, görün Peyğəmbər s.ə.v. yaxşılıq etməyə bizi necə həvəsləndirir? Deyir ki, hər gün insan səhər gün doğanda yuxudan oyanır. Onun bədənində 360 oynaq var. Oynaqların vasitəsi ilə yaxşı işlər görüb savab qazana bilər. Əl, ayaq və s. Bunların vasitəsi ilə, bu əzalar vasitəsi ilə o savab qazana bilər. Və bir neçəsini öyrədir bizə. Deyir ki, iki nəfərin arasında ədalətlə hökm vermək, onları bir-birinə barışdırmaq sədaqədir. Həmçinin kiməsə miniyinə minməyə kömək etmək və yaxud onun yükünü ona qaldırıb vermək, bu da sədaqədir. Gözəl söz demək, kiməsə xoş söz demək, bu da sədaqədir. Və məscidə getdikdə, namaz qılmağa getdikdə atacağın hər addım, bu da sədaqədir. Yolda insanlara əziyyət verən hər hansı bir şeyi yoldan kənarlaşdırmaq, bu da sədaqədir. Görün, 4-5 misal təkməklə hər bir şeyi bura daxil etdi. Hər bir şey. Qardaşının üzünə gülsən, təbəssüm etsən, sədaqədir. Dəvətini qəbul etsən, bura sədaqədir. Hər bir şey. Hər bir şeydə savab qazana bilərsən.
Lakin mümin bunu səhər tezdən düşünür, axşama qədər. Nə edim ki, hər bir vaxtım, axı bu vaxt qiymətlidir, getdi, bir daha geri qayıdan deyil. Hər bir vaxtım sədəqə olsun. Bədbəxtlər isə fikirləşir, vaxtımı necə öldürüm, sonraki gün gəlsin. Öləndə isə düşman olacaqlar. Sonra başqa bir hədisdə varlılar və kasıblara aid Peyğəmbər s.ə.v-in yanına bir dəstə kasıb gəlib deyir ki, ya Rasulullah, bizim varlı qardaşlarımızın imkanı var. Allah yolunda yaxşılıqlar edirlər. Bizim elə imkanımız yoxdur. Rasulullah s.ə.v deyir, istəyirsiniz sizə elə bir şey öyrədim. Savabda onları kesəsiniz. Deyir, öyrət ya Rasulullah. Deyir ki, hər bir təkbir, təmhid, təhlil, təsbih, hamısı sədəqədir. Yəni, Subhanallah demək, Elhamdülillah demək, Allah akbar demək, La ilahe illallah demək, nə qədər çox desən, bunlar hamısı sədəqədir. Bununla sədəqə savab qazanırsan. Həmçinin həyat yoldaşınla Allah xatirinə, Allahın rızasını qazanmaq üçün dəxilini etmək, o da sədəqədir. O sahabələr təəccüblənir. Sahabələr təəccüblənir ki, ya Rasulullah, yaxınlığı getmək də sədəqədir. Görün onları necə başa salır, necə izah gətirir. Deyir ki, məgər zina etmək haram deyil, günah gətirmir. Onun əksi isə savab gətirir. Harama getdikdə sənə naməhrəm olan qadınla yaxınlıq etdikdə günah qazanırsan, məhrəm olan qadınla yaxınlıq etdikdə isə savab qazanırsan. Bu da sədəqədir. Və həmin rəvayətə oxşar, başqa bir rəvayətdə kasıblar gəlib Peyğəmbər s.ə.v şikayət etdikdə deyir ki, Rasulullah s.ə.v təkbir, təsbih, təhlil, bunları sayır, deyir, bunlarda sədəqə var, onlar sevinə-sevinə çıxıb gedirlər. Ki, əlhəmdülillah. Varlı qardaşlarımızı axır ki, savabda ötdük. Lakin bir müddət keçəndən sonra çox pişman yenidən Peyğəmbər s.ə.v-in yanına qayıdırlar. Deyir, ya Rasulullah, bizim varlı qardaşlarımız eşitdilər o zikirləri. Subhanallah eləhəm. Onlar da başladı o zikirləri eləməyə, yenə bizi keçdilər savabda. Rasulullah s.ə.v artıq onlara nə öyrədə bilər? Bundan o tərəfi yoxdur. Çünki bu Allahı zikr etmək ilə savab qazanır, bundan o tərəfi artıq savab yoxdur ki, onu edəsən, onları kesəsən. Lakin, davasız qoymur onları. Deyir ki, zəlikə fadlullahi yu'tihi mən yəşə. Bu Allahın fəzilətidir, ancaq istədiyinə bilir. Bilirsiniz, qiftə etdikdə iki şeydə, yəni həsəb qiftə iki şeydə olur. Ya elmi olan şəxsə qiftə edirsən ki, mənim də elmim olsun onun kimi. Onun kimi. Onun elmi mənə gəlməsin. Onun kimi. Mən də Allah yolunda insanları öyrədim, salav qazanım. Yaxud var dövləti olan bir şəxsə qiftə edirsən ki, mənim də onun kimi var dövlətim olsun. Allah yolunda elə yaxşılıqlar edin. Sonra yaxşılıq etməyi bacarmırsansa, bu da hədisdə gəlir. Yaxşılıq etməyi bacarmırsan, heç olmasa insanlara yaxşı məsləhət ver ki, onlar yaxşılıq etsinlər. Onu bacarmırsansa, heç olmasa pisliyə etmə. Onun özü də sədəqədir. Pisliyə etməməyin özü də sədəqədir. Kimisə pis işlərdən çəkindirməyin özü də sədəqədir. Və heç vaxt sənə var dövlətin nə qədər artsa da özündən razı olma ki, hər bir şey mənim əlimdə, istədiyim şeyi edərəm. Onu bir gün verən, bir gündə səndən ala bilər. Və baxın, Allah subhanətə alə insana ilk mərhələsini yadına salır. Dəliyə yəl insanı, mə qarrəkə bir rabbikəl kəyin, əlləzi xaləqəkə fəsəvvəkə fəadələk. Fiyyə surətin mənşə ərəqqibək. Ey insan, səni Rəbbinə qarşı belə qüyurlu olmaq, belə buxardan getməyə vadar edən nədir? Axı o səni yarattı, düzəltdi, istədiyi şəkilə saldı insan şəkilinə. O səni yaratdı, istəsəydi, sən heç bu həyatda olmazdın. Elə ana bətnində ölüb gedərdin. Heç ana bətnində düşməzdin. Axı o yaratdı, o həyat verdi. İndiyə qədər gör, neçə illərdir yaşayırıq. O bizi yaşadır. Və başqa bir ayədə de, deyir ki, Ələm nəcə əlləhu aynəyin və lisənə məşəfətəyin. Yenə yadınıza salır. Məcər o insana göz, dodaq, dil və s. ədalar. Bunları Allah bizə vermədi. İndi baxın, görün, sələf bu nimətləri yada salıb, şükür edib və bununla
savab qazanmaq üçün. Bunun özü də sədəqədir. Nələr edirdilər? Şələfdən biri ağlayır bütün gecəni və dostlarından biri deyir ki, gözlərin şişib, niyə görə bu qədər ağlamışsan? Nə olub? Deyir ki, subhanallah, mən yadıma saldım ki, Allah mənə göz verib. Allah mənə dil verib. Allah mənə əl verib və s. nimətlər verib. Örneği yada salıb ağlayır. Ki, birdən qovulmaya da bilərdi, gözüm də olmaya bilərdi, əlim də, şişəs ola bilərdi. Gör, niyə yada salıb ağlayır. Sonra Muzəni, rahimahullah, bir şeyi adam oğladı. Əgər gözün qədrini, dəyərini bilmək istəyirsənsə, o nimətin, gözlərini yun. Gözlərini yun və əks çıx. O nimətin qədrini biləcəksən. Ki, gözsüz olsaydın, nə olar? Subhanallah. Sonra hər bir şeylə şükür etmək mümkündür. Yəni, elə fikirləşməyin ki, şükür təkcə əməllə olur. Oturduğun yerdə də şükür edir. O vaxtından istifadə edir. Savab qazana bilərsən. Və bu onu göstərir ki, hər bir saniyə, hər bir dəqiqə sən savab qazana bilərsən. Bəlkə bunu bacarmaq lazımdır. Bunu bacarmaq üçün də daima gələk Allah beynində olsun. Onu fikirləşəsən. Daima fikirləşəsən ki, bunun vasitəsilə şeytan sənə vəsvəsə edib yaxınlaşa bilməsin. Və baxın, Əbu'l-Cəld deyir ki, oxudum bir rəvayətdə Davud aleyhissalam Rəbbinə müraciət edib belə deyir. O şey Rəbbim, axı mən sənə necə şükür edim? Sənə şükür etmək üçün mütləq sənin nimətin mənə gəlib çatmalıdır. Və mən də sənə çox şükür etmək istəyirəm. Nimət veriləndən sonra şükür edirəm. Allah subhanət hələ ona vəhiy etdi. Vəhiyində gör nə deyir? Deyir ki, bu dəqiqə sən mənim sənə verdiyim nimətləri təsdiq etdin ki, sən nimət verən. Deyir, bəli. Deyir, artıq mən səndən razı qaldım ki, sən şükür etdin. Şükür edir, subhanallah. Sonra Musa aleyhissalam deyir ki, ya Rəb, mən necə sənə şükür edim? Ən balaca verdiyin nimətə görə mən ömrü boyu sənə əməl etsəm, şükür etsəm, əməl etsəm, şükür etsəm, əvəzini çıxa bilmərəm. Necə şükür edin? Allah subhanət hələ vəhiy nazir etdi ki, qat şəkər fəni. Artıq sən mənə şükür etdin. O nimətləri təsdiq etməklə artıq şükür etdin. Biz insanlar etiraf etməliyik ki, bu nimətləri biz Allah verir. Əgər bu nimətlər elə öz-özünə əmələ gəlirsə, 41-45-də mələ gələrdi. 90-cı, 91-ci, 92-ci illərdə mələ gələrdi. Rahat əminəmanlıqda oturub yiyib içərdik. Niyə onda mələ gəlmirdi? Bu Allah tərəfindən. Ancaq və ancaq Allah tərəfindən. Və hər dəfə sənə nimət gəldikdə sən şükür etsən, o nimət birə bəlkə də 10, bəlkə də daha çox artar. Ömər ibn Abdüləziz Rahimahullahın işçilərindən biri ona məktub yazır. Yazır ki, mən qaldığım, yəni mən idarə etdiyim məmləkətin cəmatına mənim yazığım gəlir. Allah da Allah o qədər nimətlər verir ki, yəni o qədər nimətlər var ki burada. İnsanlar elə ancaq şükür etməklə məşğuldur. Onlara nimət verilir, şükür edir. Nimət verir, şükür edir. Kimi görürəm, hamısı şükür edir. Yazığım gəlir, onlar belə getsələr, ancaq şükür edirlər. Ömər ibn Abdüləziz də ona cavabında yazır ki, bu bolluq onların şükür etməsinə görədir. Nə qədər şükür edirlər ondan da artıq Allah onlara öz ruzusunu verib. Və çalışmayın ki, bir az şükür etdikdən sonra etdiyiniz şükürə son qoyasınız. Dayanmadan Allah'a şükür edin ki, Allah bizə o qədər nimətlər verir. Sonra təkcə dil ilə kifayətlənməyin. Bəli, əməllə şükür etmədikdə, oturanda məsələn, heç olmasa dillə elə. Allaha şükür. Bu neyməti bizə verin. Amma əməl lazım gəldikdə, yeri gəldikdə, əməl ilə də şükür etməyiniz vacibdir. Etməsəniz bu nəyə bənzəyəcək? Deməli, Əbu Hazim, rahimahullah, deyir ki,
şükür etmək istəyən bəndə təkcə dili ilə şükür edərsə və əməli ilə bunu təsdiq etməzsə, bu əba geyinmək istəyən bir bəndəyə bənzəyir ki, əbanın bir ucundan tutulur, lakin əbanı geyinmir. Əbanın bir ucundan tutub onu geyinməyən faydası olar, geyinməyən o əba fayda verə bilər, yaş soyuqdan, yaş istindən qoruya bilər, xeyr. Həmçinin dil ilə təkcə şükür edir, əməl ilə ona təsdiq etməyənin şükrünün də faydası olmayacaq. Və şükür də iki cürdür. Yəni, malla Allah yolunda verilən sədəqə və bununla da Allaha edilən şükür iki cürdür. Ya insanlara yaxşılıq edirsən, ya özünə. İkisindən biri. Ya insanlara yaxşılıq edirsən, istənilən cür, nə cür istəyirsən, insanlara yaxşılıq et. Əlindən nə gəlir, onu et. Nə israf eləmə, həddi keçmə, nə də paxıllıq edib, Allahın sənə verdiyi nimətlərdən cizlətmə. Onsuz da bunu özümüzlə heç yerə aparmayacaq. Bir qardaş çox gözəl bir ibrətamiz bir şey danışdı. Mənim heç axıyadımdan çıxmadı. İlk bir nəfər kişi oğluna deyir ki, mən vəfat etdikdə bir məktub var. Çətinliyə düşdükdə bir məktub var, onu açıb oxuyarsın. Ancaq çətinliyə düşsən. Başqa heç vaxt. Və vəfat etdikdə oğluna vəsiyyət edir, deyir ki, məni zorabla bastırarsınız. O zorabla bastırmaq istədikdə onun ətrafında olanlar deyir, nə razısın? İslamda belə şey yoxdur, zorabla bastırmaq olar. Biz başqa dinlərə qulluq etmirik ki, zorabla bastıraq, geyində bastıraq. İslamda belə şey yoxdur. Nə qədər deyir, onun dediyinə qulaq asmırlar. Deyir, bu atamın vəsiyyətidir. Qulaq asmırlar, görür ki, çətinliyə düşür. Deyir, bax, indi bu çətin vəziyyət, gedim o məktubu açın oxuyum. Deyir, məktubu açır, məktubda yazılıb, gördüm ki, mən bu dünyadan heç bir zorab da apara bilməliyim. Mən bu dünyadan heç bir zorab da apara bilməliyim. Ki, deyirsən, subhanallah. Bu onun yadına salır. Bu ibrətdir ki, bu dünyayı göz dikməyin. Buradan olsunuz da, heç kəs, heç nə apara bilməyəcək. Sonra, sədəqə, savab qazanmaq istəyirsən sən. Peyğəmbər s.ə.v deyir ki, öləndən sonra insan üçün savab gətirən əməllərdən biri də ardı kəsilməyən sədəqədir. Bir ağac əkirsən, bir hədisdə nə gəlib? O müsəlman ki, bir ağac əkən, onun barından yeyən də, o uğurlayan da, heyvanlar da onun barından yesə, quşlar da onun barından yesə, hamısından ona savab gedir. Uğurlaqlar da, subhanallah. Oğurun da ehtiyacı var, ona görə uğur bir də. O yiyəndə artıq ona savab gedəcək. Savab yazı ona. Fikir verirsiniz, subhanallah. Bir ağac. İni görə su buyurları, mədrəsələr, məktəblər və s. İnsanlar üçün onların həyatını asanlaşdıran, yaxşılaşdıranların nə qədər savabı olacaq? Sözsüz ki, bunlara əgər Allah üçün edirlərsə. Allah üçün etmirlərsə, onlar o atlanı bu dünyada qazanacaqlar. Onlara bu dünyada deyələcək. Fulan yerin fulan kəsi. Qiyamət günü isə elə şey olmayacaq. Və Allah subhanahu teala onları, yəni o insanları mədh edərək və onlara vəd edərək bu ayədə belə buyurur. Deyir ki, lə xeyrə fi kəsirin min nəcvah. Bir çox insanlarda xeyir yoxdur. İllə mən əmərə bir sadəqətin, əv mərufin, əv islahin beynəməz. Üç şeydən başqa. Yaxşılıq edənlərdən, yaxşılıqları Allahın buyruqlarını insanlara çatdıranlardan və bir də insanlar arasında sülh əmləmanlıq yaratmağa çalışanlardan başqa. Hər şeyə haqq edir. Yaxşılıq etmək, Allahın əmrlərini, buyruqlarını yerinə yetirmək və bir də əmləmanlıq yaratmaq üçün çalışmaq. Lakin bütün bunları da başqa niyyətlə etdikdə yenə də onlarda xeyir olmur. Bütün bunları da Allahın razılığını qazanmaq üçün yerinə yetirsən, o zaman səndə xeyir olacaq. Allah qala deyir, وَمَنْ تَمَنْ يَفْعَلْ ذَٰلِكَ بِتِغَاءَ مَرْضَاتِ اللَّهِ فَسَوْفَ مُؤْتِي أَجْرًا عَظِيمًا. Kim bütün bunları Allahın rızasını qazanmaq üçün,
edərsə, onlara böyük mükafat verəcəyik. Və söhbətin sonunda yenə bu məclisi və belə məclislər təşkil edən qardaşları yenə həvəsləndirib deyirəm ki, narahat sırada heç bir var dövlətin, yəni var dövlətinizin əskilməyindən və yaxud artmağından əskilməyindən qorxmayın. Artmağı üçün də çalışmayın ki, bunu etsən var dövlətim artar. Ancaq və ancaq Allahın rizasını fikirləşin. Allaha and olsun ki, Allah subhanətə alə malınızı qoruyacaq və onu heç ağlınıza gəlmədiyi yerdən bərəkət verəcək. Bərəkəti elə artacaq ki, heç özünüz də bunu gözləməyəcəksiniz. Bunu da Peyğəmbər s.ə.v hədisində buyurur, deyir ki, Allah subhanətə alə hər gün yeryüzünə iki mələk göndərir. Onların müvəkkəl edir ki, iki cür dua etsinlər. Onlardan biri dua edir, deyir ki, Allahümme a'ti kulle munfikan xaləfən. Digəri də deyir, Allahümme a'ti kulle munfikan tələfən. Allahım, sənin yolunda xərcləyənin var dövlətini artır. Öbürü də dua edir, deyir ki, malını gizlədib paxıllıq edənin malını tələf et. Və yenə elə zənn etməyin, elə fikirləşməyin ki, yəni elə etiqad etməyin ki, biz öz istəyimizlə bu yaxşılıqları edirik. Biz istədikdən sonra Allah istəyərsə bu yaxşılığı edə bilirik. Məsələn, ola bilər ki, sən bir pis insana və yaxud bir pis iş üçün yaxşılıq etmək istəyərsən, Allah sənə elə əlamət göndərər ki, sən bilərsən və o işdən çəkinərsən. O yaxşılığı etməzsən. Çünki bu yaxşılığa həmən şəxs layiq deyil. Və ona görə də həmsinin yaxşılıq olan adam da elə etiqad etməsin ki, əgər filan kəs mənə yaxşılıq etməsə, vəssalam, o yaxşılıq mənə heç yerdən gəlməyəcək. Və filan kəs istəsə, o yaxşılığın qabağını ala biləcək. Xeyr. Əgər belədirsə, onda hər namazdan sonra niyə dua edirsiniz? Deyirsiniz, Allahümmə lə məniə limə ətəysə və lə muqtiyə limə mənətə və lə yəmfə zəlcəbdi minkə cəbd. Sənin verdiyinin qarşısını heç kəs ala bilməz, vermədiyinə də heç kəs neysə bir nimət verə bilməz. Allah istəsə bizə o nimətini verəcək və heç kəs də bunun qarşısını ala bilməyəcək. Bütün dünya yığılıb gəlsa da belə. Lakin Allah alsa, bütün dünya yığılıb gəlsə də belə, onu bizə heç kəs verə bilməyəcək. Allahdan da istəyən budur ki, Allah subhanə teala bizim qardaşların malına bərəkət versin, onu qat-qat artıq etsin, Allah yolunda ilk əvvəl öz valideynlərinə, ailələrinə, sonra da istədiyi şəxslərə istədikləri qədər yaxşılıqlar etsinlər. Subhanəkallahumma və bihamdik.